aşağıda notlardan başlıyor ona göre. Ben de biraz alışabilirim yani her yerden. I was queen, played hard and fast, 'cause I got everything. Walk away, walk me in. Oh, easy come and easy go, it would be on. Begging, begging on you. Put your loving hands out, baby. Begging, begging on you. Begendim. Begendim Serena, begendim. Adın nedir? Vlada. Bütün günü bu mahnını okumuşam. Sen başlayan kimi bana belədir. Çünkü hala bayaqdan oxuyurdun. Ala bu da sen. Səhərdən bu mahnı ifa eləyir. Begin, begin you. Vladeçka, mən səni heç tanımırdım. İlk dəfə sənin səsi eşidirəm və həqiqətən sən məni təəccübləndirdin və ürəkdən səni salamlayıram. Səs Azərbaycan çox düz gəlmişsən. Bravo sənə, Vladeçka. Bravo. Çox sağ ol. Çok güzelsiniz, çok yaxşı ifa edirsiniz. Sesiniz de güzeldi, özünüz de güzelsiniz. Uğurlar olsun. Çok sağ ol, çok sağ ol. Vladeçka, sir olmasa necə yaşınız var? 27. Bak. Maşallah, maşallah. Bak, Vlada. Çok genç, çok istedadlısın Vladeçka, çok. Artık karar vermelisin. Ve maşallah seçim de var. Düşün ve kararı elan. Siz bilirsiniz, ben soul oxuyuram, jazz soul. Və ona görə Tunzali xanımın stili mənə çox yaxındır. Hadi ben qoptu ayqa sorayım. Amma. Amma var. Amma. Amma var, nə yaxşı. Mən nəsə asan yol axtarım. Yeni stil tapmaq istəyirəm özüm üçün. Axtarıram. Axtarıram, da. Axtar bala, axtar. Yaxşı, yaxşı axtar. Ona görə belə fikrim var ki, Faik müəllim. Oh! Nəhayət, yeni stil də çıxdı bura. Gəl, gəl, gəl. Nə maraq. Qərarın idi hər halda, deyil mi? Nə gələn, Faik müəllim. Gəl, gəl, alqışlayın ürəkdə. Faikin. Sən gəlməz o. Sö, yazmışam. Faikin, Vladeçka. Girdin baharda. Çəklişə gələn andan oxuyuram. Səhərdən Manana Grimor otağında deyir, Tunzalə, nə olub sənə? Sən oxuyursan. Deyirəm, oxu. İlk olaraq mən çöndüm o tərəfə və söylədim ki, Begin oxuyurdu. Begin adlanır mən. Mən dedim ki, mən səni begəndim. Onunla da qərar qəbul olundu. Deməli, mən bugün mahnı eşitməliymişəm. Hə? Amma yaxşı mahnıdır, çox xoşuma gəlir. Super.